Salam kanalımın güzel ve değerli izleyicileri. Kanalıma hoş gelmişsiniz. Necəsiz hanımlar? Ne var ne yok? Məni sorsanız çok sağ olun. Yaxşıyam. İnşallah ki sizler de yaxşı olun. Mənim güzel ve değerli izleyicilerim. Səhərdir hanımlar. İndi özüm üçün bu kofedan, cappuccino kofedan hazırlamaq istəyirəm. Dedim sizinle birlikte hazırlayayım. Bu yekə olduğuna görə yekə bakalı da götürdüm hazırlamaq üçün. Belə sizinlə birlikdə indi hazırlayarıq. Dedim birinci kofimi içim, sonra nahar hazırlayayım uşaqlar için. Həm özüm üçün, həm uşaqlar için naharımızı yiyək. Sonra uşaqları həyətə düşürdəcəyəm. Artıq havalar çox soyuqdur, marozdur. Uşaqları həyətə düşürdərəm. Sonra geldikten sonra sizinle birlikte air grillde yemek hazırlayacağım. Demeli bugün istedim KFC'ni nuggetsinden hazırlamak. Bir de kartof fri yanında. Onu hazırladıktan sonra da fırında, yani peçkada kartoşka hazırlayacağım. O da çok dadlı olur. Şimdi kofemi hazırlayacağım sizinle birlikte. Sonra həyətdə də çəkərəm sizin. Qarda uşaqlar biraz oynasınlar. Bəs ki bu qədər çox da su olmasın, dadı getməsin. Bu arada xanımlar, buradan yeni gələn izləyicilərimə də salamlayıram. Hər biriniz kanalıma hoş gelmişsiniz. Allah Allah sizlerin hər birinden razı olsun. Sağ olun ki, məni dəstəkləyirsiniz. Dəstəklərinizi də məndən əsirgəmişsiniz. Allah Allah sizlerin hər birinden razı olsun. Bu arada hanımlar, kanalıma yani kim hələ də abunə deyilsə, videolarımı izləyirsinizsə, videolarımı bəyənirsinizsə, kanalıma abunə olub, mənə dəstək olmağı da unutmayın. Yəni, qabağa getməyimiz üçün sizin abunə olmağınız bizlər üçün, yəni biz youtuberlər üçün çox önəmlidir. Ona görə videolarımı bəyənirsinizsə, abunə olub, like etməyi də unutmayın. Bu qədər xanımlar, sizlərə buradan təşəkkürümü istədim, bildirim. İndi mən kofimi içim. Mən də kofimi içim. Ha, indi mama verir. Ayan da məndən bərabər bir kofi istəyirəm. Bunu da üzərinə əlavə edək. Mən də istəyirəm bunu. Mən də. Belə, mən indi kofimi içim. Uşaqların naharını verim. Sonra həyətdə görüşərim. Biz düşdük həyətə. Uşaqlar belə oynasınlar dedim biraz. Hava çok soyuqdur, marozdur. Ağırdır. Ağırdır. Afar ver qaqaya. Afar. Sana. Ver. Git qaqayın yanına. Ayan qarda yeriyə bilmir. Xanımlar, mən indi uşaqlar üçün KFC'nin toyğundan pişirmək istəyirəm, nuggetsindən. Deməli, toyğun döşətini belə bu formada doğramışam. Gördüyünüz kimi hamısını belə doğramışam. Üzərinə duz, istiot, sarı kök, biraz soy və soz əlavə elədim. Siz əgər başqa ədviyyatlar da xoşlayırsınızsa, başqa ədviyyatlardan da əlavə edə bilərsiniz. Mən də bunu yaxşıca qarışdırım. Bu biraz dad götürsün. Bu dad götürənə mən
xlopyanı əzəcəm. Sizinlə birlikdə indi əzərik. Yəni üzərinə və bir də ki mən bunu ayrı qrildə pişirmək istəyirəm. Yəni onda sınayacağam. Görüm necə pişirir. Yəni bunu əslində yağda pişirirlər. Sadəcə olaraq mən istəyirəm yağsız formasını sınayım. Görək necə olacaq. Yanına da kartof püri hazırlayaram. Aa, bir də xanımlar bunun üzərinə çox az yağ əlavə edəcəm üzərinə. Çünki ayrı qrildə pişirdiyimizə görə, yəni yağ əlavə etməyəcəyik. Belə də çox quru istəmirəm olsun. Ona görə biz yağ da əlavə elədim. İndi mən bunu yaxşıca qarışdırım. Sonra görsədim nə edəcəyik. Bir də xanımlar qərara gəldim ki, üzərinə elə yumurtanın üzərinə əlavə edeyim. Əslində yumurtaya batırmaq lazımdır. Yəni mən belə istədim hazırlayım. Görüm bu formada necə çıxır. Yəni yaxşı çıxırsa, yəni bu praktik formasıdır. Əgər yaxşı çıxsa, yəni sizlər də sınaya bilərsiniz. İndi qoy mən hazırlayım. Xanımlar, deməli gördüyünüz kimi qarışdırdım. Bu şəkildə görsədim. Belə yumurtasıyla birlikdə. Yəni siz başqa preparat da işlədə bilərsiniz. Yəni ədviyyatlar. Məndə evdə bunlardan olduğu üçün, yəni bunlardan əlavə etdim. Bunu qarışdırdım. İndi xanımlar, kukuruz istifadə edəcəm. Yəni xlopya. Baxın bu şəkildə. Bu xlopya xanımlar. Yəni mən ikisini səhər qaşıma əlavə elədim. Yəni kaşanın üzərinə. Yəni o bundan deyildi. Formaca bundan idi. Sadəcə olaraq o şirin olanından idi. Ancaq bu sayı bir saxardır. Yəni tərkibində şəkər yoxdur. Yəni bu şirinsizdir. Sırf belə yeməklərdə vaxtda istifadə etməyə və yaxud diyetada kim oturubsa. Yəni şəkərsizdir də bu şirinliyi yoxdur. Adi belə sifariş kimi bir şeydir. İndi bundan əlavə sordum. Əlavə edirəm pingivinə. Deməli, hələlik bu qədər götürürəm. Baxın, sözün üstündə. İndi bunun ağzına dilim vururam. Və bunu biraz havasını çıxardım. Yəni havası olmasın, partlatmaq rahat olsun. Yəni sındırma. Və belə yaydır. Stakanın arxası ilə bunu belə əzirir. Və çox da xırda-xırda olmağı lazım deyil bizə. Yəni belə çox iri də olmaqsa. Baxın xanımlar, əzdim. Gördüyünüz kimi bu formada belə oldu. Çox da xırda lazım deyil bizə. Yəni belə olması lazımdır. İndi qoy 5-10 dəqiqə qalsın. Sonra sizinlə birlikdə bunları batıracaq buna və qoyacaq ayrı qrilə. Bu arada kartoşka da yanına eləyirəm. Kartoşkalarımı da soyum, doğrayım. Birlikdə pişirək. Baxaq necə çıxır. Xanımlar, kartoşkamı da belə doğradım. Hazırdır. Doğradım, yudum, qurutdum. Bu şəkildə hazırdır. Suxarı kimi də əlavə elədim tarelkaya. İndi toyuqları buna batırıb yığacağım. Ayrı qrilin içinə kartoşkanın da yanına əlavə edəcəm və pişirəcəm. Xanımlar, deməli indi ayrı qrilin içini çıxardaq. Qoyaq bura. Bunu yaxşıca qarışdırın. Deməli bundan götürək, bunun içinə əlavə edək. Üzərlərinə yapışsın. Və qoyuram ayrı qrilin içinə. Bir
Nədir qızım? Xanımlar, bu şəkildə gördüyünüz kimi, yəni indi hər birini edəcəm. Bu arada kartoşka ilə bunu bir yerə qoyacağam bişməyə. Yəni bir tərəfinə kartoşka əlavə edəcəm. Bir tərəfində də bunu bu isti-isti olsun. Yəni birini bişirim, digəri soyumasın. Belə xanımlar, kartoşkanın da qırağını əlavə edirəm. Və hazırdır. Sadəcə olaraq kartoşkanın üzərinə çox az yağ əlavə edəcəm. Yəni biraz yağ da qızarsınlar. Artıq hazırdır xanımlar. Qoyuram pişməyə. Belə. Artıq ayarlamışdım. Ona görə başladı pişirməyə. Deməli toyuğu seçdim. 180 dərəcədə 20 dəqiqə pişirəcək. Qoy pişsin. İndi bir dənə yoxlayacağım. Çünki artıq 11 dəqiqədir qarışdırmağa görə. Görürsünüz nə qəşəng qıpqırmızı olub. Qəşəng qızarıb. İndi bunu bir dənə qarışdıraq. Yağ tökəndə o şey qəşəng qızarırmış. Mən keçən səfər yağsız qızartmışdım. Ona görə oy. Ancaq indi yağını çox qəşəng qızardı. Və yenidən qoyun pişməyə. Bunlara da bir dənə baxın. Bunlar hələ pişməyiblər. Yenidən salaq pişməyə. Gördüyünüz kimi qaldığı yerdən davam edir işləməyə. Artıq xanımlar hazırdır. Gördüyünüz kimi nə qəşən qızarıb. Qıpqırmızı. Özüm belə çox qızartdım. Bunlar da bir dəfə çevirmişdim. Çox qəşəng pişdilər. Mən bunları tarifaya servis edim. Verim uşaqlar yesinlər. Çox qəşəng çıxdı. Belə xanımlar, servis tabağına da əlavə elədim. Çox qəşəng çıtır-çıtırdı. Sizlərlə indi inşallah yiyək. İçində sizə göstərəm. Yəni ya göstərərəm və yaxud da ki deyərəm necə çıxıb. Belə mən qoyum, indi uşaqlar yesinlər. Xanımlar, uşaqlar yedilər. Gördüyünüz kimi bitdi. Bir ədəd ət qaldı cəmsi. Hətta yenidən kartoşka istəyirlər. Yəni, çox qəşən çıxmışdı. Çox dadlıydı. Siz də sınaya bilərsiniz. Sadəcə olaraq, biraz bunun duzu az yəni, vurmuşdum. Uşaqlar üçün normaldir. Yəni, böyüklər üçün bəlkə biraz şişit olar. Ancaq ki, uşaqlar üçün normaldir. Xanımlar, içini də sizə göstərmək istəyirəm. Yup-yumuşaq idi. Yəni, artıq bayaqdan yiyiblər. Yəni, içi elə idi pambıq kimi. Yəni, əsil kefsdəkinin dadını demək olar ki, verirdi. Çox qəşən çıxmışdı. İçi də əsas onudur ki, içi də yup-yumuşaq idi. Yəni, dişlədiyimiz zaman bərk deyildi, yup-yumuşaq idi. Çox xoşum gəldi, qəşən pişirmişdi. Belə istədim, bunu da sizə çəkim. Xanımlar, baxın, belə iri kartışqaları ayırdım. Deməli, nə hazırlayacaq? Bunları yaxşıca yuyacaq. Daha sonra faliqaya büküb, qoyacaq peçqaya. Haradasa 1 saat yarım, 2 saat ərzində bunu bişirəcəm. Yəni, yumuşalana qədər faliqaya bükülmüş formada. Sonra bunun, deməli, bişdikdən sonra faliqa qarışıq buna belə kəsirik və vilka ilə əzirik içini. İçinə biraz kərə yağı, çox az duz və holland pendirini torqalayıb içinə qoyuruq və yeri çox dadlı olur. İndi ondan hazırlayacaq. Deməli, mən indi bunları yuyum. Nədir qızım? Deməli, xanımlar, baxın, belə bükdüm. İndi bir ədədini də sizə göstərəcəm bükməyi. Yaxşıca yudum. Bunu bu formada. Yəni, sadəcə olaraq qoyuq və bükürük. Belə sonra sıxırıq.
Şu hazırdır. İndi bunları sobaya koyup hardasa 180 dərəcədə, belki de 150 dərəcədə, yəni baxır sintez qalıca. Yəni vamxodda pişiririk 1 saat yarım 2 saat ərzində, yəni tam bişənə qədər bunları pişiririk. Xanımlar, deməli pişdi. Baxın, yumuşaqdır və bunu isti-isti etmək lazımdır. Burada da pendir torkaladım. Burada da sliviçini yağdı. İndi deməli bunu belə kəsirik. Bu şəkildə. Çox istidir. Və bunun içini vilka ilə əzirik. Bunun için yaxşıca vilka ilə əzmək lazımdır. Falqası girdi içinə. Belə bunu əzdik. İndi buna biraz duz əlavə edirəm. Duz az əlavə edirəm. Əgər siz duz çox xoşlayırsınızsa, yəni çox əlavə edə bilərsiniz. İstiot xoşlayırsınızsa, istiot da əlavə edə bilərsiniz. İndi bunun üzərinə sliviçin yağı əlavə edəcəm. Və bunu qarışdırıram. Çox dadlı olur. Türklər bunu salatlı formasında edirlər. Üstünə ətsat qoyur. Bir dəfə sizinlə onu da yoxlayacağım. Onu da çox tərifləyirlər. Mən ondan heç yeməmişəm. Ancaq ki, bundan çox yemişəm. Yəni, mən YouTube-a video çəkməmişdən qabaq bundan çox hazırlamışam. Yağı da bunun içində belə əridək. Çox istidir. Çox dadlı olur. Və üzərinə pendirimizi belə səpirik. Yəni əlavə edirik. Bu şəkildə artıq hazırdır. Çox dadlı olur. Ayan imkan vermir ki, Ayan mənlə bərabər Ayan da danışır. Belə hazırdır. Yəni yediyimiz zaman bunu qarışdırıb yeri bu şəkildə çox dadlı olur. Siz də sınaya bilərsiniz. İndidən kim hazırlayırsa hər birinizə nuş olsun. İndi mən bunu belə sinyamızı da qarışdırım. Belə baxın, əriyir. Uşaqlara verim, yesinlər. Yəni bunu isti-isti ona görə edirlər ki, yəni yağı ərisin, pendiri ərisin içində. Ona görə bunu isti-isti yeyirlər. Yəni isti-isti əlavə edirlər və isti-isti yeyirlər. Bundan IKEA-da əvvəllər yemişdim. Ondan sonra mən də başladım hazırlamağa. Neçə illər bundan qabaq. Gördüyünüz kimi belə dartılır. Belə tam yaxşı ərimik pendir. Bu şəkildə gördüyünüz kimi belə. İndi mən bunu verim, uşaqlar isti-isti yesinlər.